İşğaldan azad olunmuş rayonlar üzrə vakansiyalar elan olunub. Artıq işsiz və iş axtaran vətəndaşlar yüksək əmək haqqı ilə bu ərazilərdə iş tapa biləcəklər. Dövlət Məşğulluq Agentliyinin məşğulluq alt sistemində Cəbrayıl, Ağdam, Xocavənd və digər rayonlarda iş imkanları yaradılıb. Əsasən xidmət və istehsal sahəsi üzrə vakant yerlərdir ki, hal-hazırda Dövlət Məşğulluq Agentliyi tərəfindən bu vakant yerlər üzrə göndərişlər formalaşdırılır və çox qısa bir müddətdə vakant yerlər yerləşdirilməsinə baxmayaraq artıq 6 nəfər Dövlət Məşğulluq Agentliyinin göndəriş əsasında məhz bu yerlərdə işlərlə təmin olunmuşdur. Əmək haqqı isə 350 manatdan 1700 manata qədərdir. Sistemdə 100-dən artıq vakansiya var. Ümumiyyətlə, işğaldan azad olunmuş ərazilərimizdə fəaliyyət göstərən işə götürənlər öz boş iş yerləri barədə məlumatları bizim vakansiya bankımıza yerləşdirdikləri təqdirdə Dövlət Məşğulluq Agentliyi tərəfindən həyata keçirilən bir çox sosial layihələrdə iştirak etmək haqqını qazanacaqlar. Nəzərə alsaq ki, işğaldan azad olunmuş ərazilərdə yenidən quruma və bərpa işləri həyata keçirilir və əsasən də vakant yerlərin çoxu tikinti şirkətləri tərəfindən yerləşdirilən vakant yerlərdir. İnternetə çıxışı olmayan və elektron platformadan istifadə etməyi bacarmayan vətəndaşlar isə öz əraziləri üzrə məşğulluq filiallarına yaxınlaşaraq iş yerləri barədə məlumat ala bilərlər. Nilufər Səlim, Orxan Ağazadə, Tele Səhər.